Mənim Burahman 65 yaşım var. 3 il idi mənim gözüm əməlli görmürdü. Ruslan doktorun yanına gəldim, mənim gözlərim əməliyyat elədi. Allah onun köməyi olsun, çox-çox razıyam onunla. İndi hər yeri görürəm. Belə əla görürəm. Allah onun ömrünü uzun eləsin, canın sağ eləsin. Xalan gözlərin əməliyyat elədi, yaxşı elədi. Çox-çox razıyam onunla.